الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا أما بعد keçən dəfəki dərsdə 65-ci beytin demək böyük hissəsini ortadan çox hissəsini oxuduq şərhini və orada müəllif deyir ki ثم بني قريظة وفيهما خلف burayacan keçmişdik و في ذات الرقاع علم bu beytin arxasıdır deyir ki ذات الرقاعda öyrədildi yəni ذات الرقاع yürüşündə öyrədildi sonra növbəti beyt كيف صلاة الخوف والقصر نمية وآية الحجاب والتيمم deyir ki yəni öyrədildi nə öyrədildi qorxu namazının necəliyi və qısaldılmaq, yəni namazların qısaldılması nəql olunub, həmçinin hicab ayəsi və təyəmmüm ayəsi, sonra növbəti beyt, qilə və racmuhul yəhudiyyəyni və məvlidu sibti rizal Hüseyni və deyilib ki, Peyğəmbər s.ə.v. iki yəhudinin rəcm eləməsi, daşqalaq eləməsi və həmçinin nəvəsi Hüseynin, Allah ona razı olsun, mövludu, yəni doğulması. Yəni, bunlar hamısı nədir? Müəllif bu hadisələri xəndək döyüşündən sonra gətirir və keçən dəfə demişdik ki, xəndək döyüşünü o 4-cü ildə qeyd edir. Hicrətin 4-cü ilində olduğunu deyir. Halbuki, başqa alimlər var ki, onun 5-ci ildə olduğunu deyirlər və bu hadisələr də onun dalıca hicrətin 4-cü ilində olduğunu deyir. Və şərhi demək başlayırıq. Və fi zəti riqa zəti riqa yürüşü yürüşündə Ey və fi qazvəti zəti riqa və kənət qibələ nəcdin li qitəli bəni mühərib və bəni təələbətə min qatafən və Zətürriqa yürüşü Nəcid tərəfə olub. Nəcid artıq bilirsiniz, hara deyilir. Və səbəbi də Qatafən qəbilələrindən olan Bənu Muharib və Bənu Səələbəyə qarşı olub. Və bunun da səbəbi nə idi? Demək, tarixçilər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinədə yəhudilərə qalib gəldikdən sonra, yəni onları Mədinədən çıxartdıqdan sonra həmçinin Qureyşə qalib gəlib onları zəiflətdikdən sonra bir problem, bir təhlükə qalırdı. O da demək, Nəcd tərəfdə olan, səhralarda olan bədəvilər. Hansı ki, onlar demək, hücumlar təşkil edirlər. Yəni, oğurluq üçün yəni yol kəsməklə məşğul idilər və Peyğəmbər sallallahu aleyhi və səlləm həm onları ədəbləndirmək istədi, həm də ki, istədi ki, ölkəsində, yəni Mədinədə əminəmanlıq olsun, təhlükə olmasın və Mədinəni qorumaq üçün ki, gələcəkdə Mədinəyə hücum eləməsinlər deyə neynədi? Çünki o artıq eşitmişdi ki, onlar həmən qəbilələr, səhralardakı bədəvilər Mədinəyə hücum eləmək istəyir və ona görə də onlara qarşı hücum elədi, yürüş elədi. Və ora çatanda, yəni bu döyüşün, bu yürüşün axırı onunla, indidən deyim ki, axırı onunla bitir ki, artıq ora çatanda o bədəvilər ailə uşaqlarını qoyub, hamısı qaçırlar və Peyğəmbər sallallahu aleyhi oradan qayıdır. Və Şərhdə də şeyx deyir ki, وَفِي سَبَبِ تَسْمِيَتِهَا بِذَاتِ رِقَاعِ اَقْوَالٌ Bu yürüşün ذَاتُ رِقَاعِ adlanmasında bir neçə rəy var. ذَاتُ رِقَاعِ mənası Azərbaycanca, yəni riqa əskilər deməkdir, parçalar, əskilər, yamaqlar. Yəni əskili yürüş, belə deyək. Və niyə görə belə adlanıb, əskinin yürüşə nə aidiyyatı var? Min aqvaha ennəhə sümmiyyət bizəlikə li ennəhum kənu yarbitunə arculəhum bil xirəqi min şiddətil har. Və
Və ən güclü rəylərdən biri də odur ki, bunun belə adlandırılmasında ki, səhabələr bu yürüşdə istinin şiddətliyindən ayaqlarını əskilərlə, parçalarla bağlayardılar. Yədullu lidəlikə məcə fi sahihinə min hədisi Əbi Burdətə ən Əbi Musə radiyallahu anhu ənəhu qal xaracnə mə rasulilləhi sallallahu aleyhi və səlləmə fi qəzətin və nəhnu sittətü nəfərin beynənə bəirun nətəqibuhu. Və deyir ki, buna dəlillərdən biri də budur ki, dəlalət edən şeylərdən biri də odur ki, Buxari və Müslim rivayət edib, Əbu Burda Əbu Musəl Əşəri öz atasından, Allah ona razı olsun, rivayət edir ki, o belə demişdi. Biz Allah elçisi ilə sallallahu əleyhi və səlləm bərabər yürüşə çıxmışdıq və 6 nəfər bir dəvəni növbə ilə minirdik. Yəni, dəvələri az olduğuna görə bir neçə adam eyni dəvəni növbə ilə minirdilər. Fənəqibət əqdəmunə və bizim ayağımızdakı xoflar parçalandı, yəni cırıldı. Fənəqibət qədəməyə və səqatat azfəri və Əbu Musə deyir ki, mənim də ayağımdakilər cırıldı və dırnaqlarım, yəni ayaq dırnaqlarım töküldü, düşdü. Çünki tarixçilər deyir ki, o həm daşlıq yeri idi və həmçinin istidən də ola bilər. Yəni, belə bir əziyyətlə o yürüşü, yəni, yürüşə çıxmışdılar. Fəkunnə nəlüfu alə arculinəl xiraq. Və sonra Əbu Musə davam edir, deyir ki, biz ayaqlarımıza əskilər bağlayırdıq. Fəsummiyyət qazivətə zətir riqa. Və ona görə də bu yürüş əskilər yürüşü, belə deyək, əskili yürüş adlandırıldı. Zətür riqa adlandırıldı. Limə künnə nüassıb alə arculinə minəl xiraq. Ayaqlarımıza bağladığımız əskilərə görə. Qalə Əbu Burdə fəhəddəsə Əbu Musə bihədəl hədisi thumma kərihə dəlik. Qalə kəənnəhu yəkunu şeyən min əməlihə əfşəh. Və sonra Əbu Burdə deyir ki, Əbu Musə birinci bu hədisi danışdı, sonra isə bu hədisi danışmağı xoşlamırdı. Çünki elə düşünürdü ki, yəni öz etdiyi əməli açmaq, yaymaq olar birdən. Yəni bu hədisi danışmaqla öz etdiyi xeyir əməli, salih əməli birdən danışmış olar və ixlasına təsir eləyər deyə, əməlinin qəbul olunmasına təsir eləyər deyə Əbu Musə bu hədisi sonradan rivayət etməyi xoşlamazdı. Vaxtulifə fi vaqti hədihil qazivə və bu yürüşün vaxtında ixtilaf var. وَالصَّحِيحُ كَمَا قَالَ اَبْنُ الْقَيِّمِ وَابْنُ كَثِيرٍ اَنَّهَا بَعْدَ الْخَنْدَقِ Və səhih də olan odur ki, necə ki İbn Qeyyim və İbn Kəsir deyib, bu yürüş Xəndəy döyüşündən sonradır. وَمِمَّا يَدُلُّ لِذَٰلِكَ أَنَّ ابْنَ عُمَرَ إِنَّمَا أَجَزَهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ فِي الْقِتَالِ أَوَّلَ مَا أَجَزَهُ يَوْمَ الْخَنْدَقِ Və buna dəlalət eləyən şeylərdən biri də odur ki, yəni Xəndəy döyüşündən sonra olmasına dəlalət eləyən şeylərdən biri də odur ki, İbn Ömər, Allah ondan da atasından razı olsun, yəni o vaxt yaşı az idi və ilk döyüşlərdə Peyğəmbər sallallahu əleyhi və səlləm ona döyüşməyə icazə vermirdi. Və ilk dəfə məhz Xəndəy döyüşündə ona döyüşməyə icazə vermişdi. Və o səbətə anhu fi sahihayn annahu qala gazautu ma rasulillah sallallahu əleyhi və səlləm qibla Nəcdin fə zəkara salatəl xauf. Və Buxari və Müslimdə də keçən hədisdə İbn Ömər demişdi ki, mən Allah elçisi ilə bərabər Nəcd tərəfə yürüş elədim və həmçinin qorxu namazını da qeyd edib bu hədisdə İbn Ömər. Yəni onu bildirir ki, burdan biz nə başa düşürük? Yəni əgər İbn Ömərin ilk döyüşü Xəndək olubsa və əgər səhih hədisdə rivayət edir ki, mən Nəcd tərəfə yürüş eləmişəm. Demək, bu yürüş, Nəcd tərəfə olan yürüş, yəni bizim bu Zətür Riqa yürüşümüz nə vaxt baş verib? Xəndəy döyüşündən sonra baş verib. Sonra davam edir şeyx, deyir, Üllimə eyn nəbiyyü sallallahu aleyhi və səlləm keyfə salatul xovfi ey ənnə təlimən nəbiyyü keyfiyyətə salatul xovfi kənə fi hədihil qazvə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin qorxu namazının necəliyini barədə öyrədilməsi
bu yürüşdə, Zətül Riqa yürüşündə baş vermişdi. Qala İbnül Qeyyim, həkəzə qala İbnül İshaq və cəmaətü min əhli siyari və almağazi fi tarixi hədihil qazıva. İbn Qeyyim deyib ki, İbn İshaq və siyar və mağazi əhli, yəni Peyğəmbər s.ə.v. sirası və döyüşləri barədə yazan alimlərdən bir cəmaat bu yürüşün, yəni Zətül Riqa yürüşünün tarixi barədə belə demişdilər. Yəni, belə demişdilər, nə deməkdir? Yəni, bu yürüşün hicrətin 4-cü ilində baş verdiyini demişdilər. Və huva müşkilun ciddən. Və İbn Qeyyim deyir ki, və bu müşküldür. Çox müşküldür, çox problemdir. Yəni, belə demək ki, bu yürüş 4-cü ildə olub, deyir, bu düzgün deyil. فَإِنَّهُ قَدْ صَحَّ أَنَّ الْمُشْرِكِينَ حَبَسُوا رَسُولَ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ يَوْمَ الْخَنْدَقِ عَنْ صَلَاتِ الْعَصْرِ حَتَّى غَابَتِ الشَّمْسِ Nə üçün bu müşküldür? Deyir ki, çünki sabit olub ki, müşriklər Peyğəmbər sallallahu aleyhi və sələm xəndək günü əsr namazı qılmağa ona mani oldular. O vaxta qədər ki, günəş batdı. Yəni, Peyğəmbər sallallahu aleyhi və sələm müsəlmanlar müşriklərlə döyüşməyə başları qarışdı. Yəni, vaxt imkan olmadı ki, əsr namazını qılsınlar və artıq vaxtı çıxdı. وَالظَّاهِرُ أَنَّ أَوَّلَ صَلَاتٍ صَلَّهَا لِلْخَوْفِ بِعُسْفَانٍ كَمَ فِي حَدِيثٍ صَحَّحَهُ التِّرْمِذِي Yəni, demək istəyir ki, Xəndək döyüşündə hələ qorxu namazı yox idi. Əgər olsaydı, onda Peyğəmbər sallallahu əleyhi və səlləm namazı vaxtından keçirtməzdi. Qorxu namazını qılardı. Çünki qorxu namazı bilirsiniz ki, döyüş zamanı müsəlmanların qıldığı bir rükət namazdır ki, bəziləri yəni qabaqda qılır, sonra arxaya keçirilir, sonra arxadakı ilə qabağa keçirilir və s. Onun öz qılınma formaları var. Aydındır. Demək, Xəndək döyüşündə hələ bu Allah Taala hələ bu namazı əmr eləməmişdi, öyrətməmişdi. Aydındır. Və deyir ki, görünən də odur ki, zahir olan da odur ki, ilk dəfə bu namazı Peyğəmbər sallallahu əleyhi və səlləm üsfəndə, yəni üsfənə yürüşdə qılıb. Necə ki, bunu Tirmizi səhihləşdirib bu hədisi. Yəni üsfəndə oldu. Üsfən yürüşlərdən bir yürüşdür. وَصَحَ أَنَّ صَلَّهَ بِذَاتِ رِقَى Və həmçinin səhih də, yəni səhih yolundan sabit olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu yürüşdə də, ذَاتُ رِقَى-da da xov namazını qılıb, qorxu namazını qılıb. فَعُلِمَ أَنَّهَا بَعْدَ عُسْفَن Və bilinir ki, bu ذَاتُ رِقَى عُسْفَنْدən sonradır. وَلَا خِلَافَ أَنَّ غَزْوَةَ عُسْفَن بَعْدَ الْخَنْدَقِ Və deyir, ixtilaf yoxdur ki, Üsfən Xəndəkdən sonra olub. Aydındır. Yəni, burada qısa olaraq nə demək istəyir? Demək istəyir ki, Xəndək döyüşü, çünki hicrətin 5-ci ilində olduğunu deyir İbn Qeyyim və inşallah ki, bu daha səhidir. Hicrətin 5-ci ilində. Və deyir ki, bu Zətül Riqa yürüşü, deyir ki, Xəndək döyüşündən sonra baş verib. Yəni, 5-ci ildə baş verib. Amma deyir, bəzi alimlər deyir ki, bu 4-cü ildə baş verib. Aydındır İbn İshaq və s. Və həmçinin bizim müəllif də bunu 4-cü ildən deyir. Və çünki Xəndək döyüşündə 4-cü ildə olduğunu deyir. Və ondan sonra Zətül Riqa da 4-cü ildə deyir. Amma İbn Qeyyim deyir ki, yox, bu düz deyil. Bu düz deyil, çünki Xəndək döyüşü 5-ci ildə baş verib. Və Zətül Riqada mütləq Xəndəkdən sonra baş verib. Niyə? Çünki ilk dəfə demək, qorxu namazı Üsfən yürüşündə qılınıb və Üsfən yürüşü də şək yoxdur ki, Xəndəkdən sonra baş verib və Zətül Riqada Üsfəndən sonra baş verib. Bu da onu bildirir ki, çünki Zətül Riqada da qılıb qorxu namazı. Bunu bildirir ki, Zətül Riqa Xəndəkdən sonra, yəni hicrətin 5-ci ilində baş verib. Yəni, İbn Qeyyim bu rəyi deyir və inşallah ki, bu daha səhih görünür Allah ələm. Və sonra da deyir ki, وَيُؤَيِّدُهُ أَنَّ أَبَا هُرَيْرَةَ وَأَبَا مُوسَى شَهِدَ ذَاتَ رِقَى Və bunu gücləndirən dəlillərdən də biri odur ki, Əbu Hureyra da, Əbu Musa da
Zatürriqa yürüşündə iştirak eləyiblər. Və sonra deyir ki, Vəl-qasru ey qusras, ey qasru salatir rubaiyyə. Yəni, qısaldılması, yəni dördükətli namazların qısaldılması. Yəni, bu ildə, dördüncü ildə baş verib. Numiyə ey rufi'a və nuqil anhu salavatullahi və salamu aleyhi fi havadisi sənətir rabi'ə. Numiyə sözünün mənası da odur ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmdən nəql olunub, rəvayət olunub, dördüncü ilin hadisələri sırasında qal ibnül əsir və qeylə innə fihə, yəni sənətər rabi'ə qusrati salə və ibnül əsir də deyir ki, bu ildə deyilib ki, bu ildə, yəni dördüncü ildə namaz qısaldılıb. Və bunu da demək, bir qısa izaha ehtiyacı var. Demək, müəllifimiz burada deyir ki, namazın qısaldılması, yəni dörd rükətli namazların iki rükət olunması, səfərdə iki rükət qısaldılması hicrətin dördüncü ilində baş verib. Və deyir ki, bunu bəzi alimlər deyiblər. Və həm bunu da gücləndirən hədis də var ki, Səhih Müslimdə İbn Abbasın rəvayət elədiyi hədisdir ki, Fəradallahu salətə alə lisəni nəbiyyikum fil xadari arbaən və fil səfəri rəqətəyn və fil xovfi rəqə. İbn Abbas deyir ki, Allah Taala namazı Peyğəmbərimizin dili ilə öz yerində 4 rükət, yəni səfərdə olmayanda 4 rükət, səfərdə 2 rükət, qorxu o zamanında isə, yəni döyüşdə 1 rükət fərz eləyib. Aydındır, yəni hədis səhihdir. Görünür ki, yəni səfərdə 2 rükət Allah Taala fərz eləyib. Və diqqətli olan tələbələr də fikir verərlər ki, keçən dərslərin birində, səhv edirəmsə 8-ci dərsdə, çünki 52-ci səhifədə keçir bu kitabda, Ayşə anamızın hədisini biz oxumuşduq ki, Fəradallahu salətə xinə fəradəhə rəqətəyni rəqətəyni fil xadari və səfər. Ayşə radiyallahu anhə demişdi ki, Allah Taala namazı fərz eləyəndə onu iki rükət, iki rükət fərz eləmişdi. Həm evdə, həm öz yerində, həm də səfərdə. Fəuqırrat salatü səfəri və zidə fi salatil xadar. Və sonra da demişdi ki, sonra səfər namazı olduğu kimi qaldı, yəni iki rükət olaraq qaldı. Öz yerində qılınan namazı isə artırıldı. Aydındır. Yəni, buradan biz nə başa düşürük? Yəni, burada sanki iki hədis arasında zahirən ziddiyyat görünür. Yəni, Ayşə anamız deyir ki, əvvəldən iki rükət fərz olunub namaz, sonra səfər saxlanılıb necə var? İki rükət, ancaq öz yerində qıldığın namazlar isə artırılıb. Düzdür. Ancaq bu namazda, bu hədisdə və həmçinin tarixçilərin gətirdiyi 4-cü ildə baş verən hadisədə söhbət nədən gedir? Və həmçinin bu barədə ayə də var ki, Fəleysə əleykum cünahum ən təqsuru minəssalə. Sizə namazı qısaltmaqda bir günah yoxdur. Və bunu da alimlər deyirlər ki, səfərdə qısaldılıb bu ayə ilə namaz səfərdə qısaldılıb. Yaxşı, burada zahiri bizdə zad görünür. Yəni, ziddiyyət görünür ki, necə ola bilər? Bu, əvvəldən iki rükət olub, artırılıb, yoxsa bu, dörd rükət olub, sonra azaldılıb. Aydındır. Görün, İbn Həcər bu ziddiyyət barədə, zahirən görünən ziddiyyət barədə nə deyir? Deyir ki, demək, bu iki hədisi cəm eləyir və deyir ki, demək, namazlar İsra gecəsində iki rükət fərz olunmuşdu. Yalnız məğribdən başqa. Yəni, biz, necə ki, biz keçmişik. Necə ki, Ayşə radiyallahu anhənin hədisində və s. Meyracda Peyğəmbər s.ə.v. namaz iki rükət, iki rükət fərz olunub. Təkcə məğrib namazı üç rükət. Sonra deyir ki, sonra Peyğəmbər s.ə.v. hicrət etdiyidən sonra nə edir? Artırılıb.
Necə ki biz 8-ci dərsdə keçmişdik. Peyğəmbər (s.ə.s) hicrət eləyib və nə olub? Namazlar, yəni sübdən başqa qalan 4 rükətli namazlar nə olub? 2 rükətli namazlar nə olub? Artırılıb olub 4 rükət. Yəni zöhr, əsr, işa artırılıb olub 4 rükət. Sonra deyir, artıq bu deyir qərar tutanda bu məsələ nə oldu? Səfərdə həmən namazlar yenə qısaldılıb olub 2 rükət. O zaman ki Allah Taala bayaq oxuduğum ayəni nazil elədi. Fəleysə əleykum cünahun ən təqsuru minəssalə. Ən-Nisə surəsi 101-ci ayə. Aydındır. Yəni demək istəyir ki, bu hədisləri necə bir-birinə cəm eləmək olar? Yəni heç bir hədisi inkar etməyək deyə, zəifləşdirməyək deyə bu hədislərin bir cəmi olmalıdır. Yəni düzgün buradan anlamaq lazımdır ki, necə olur ki, bəzi hədislərdə gəlir ki, namaz 2 idi, sonra artırılıb, bəzilərində gəlir ki, yox, 4 idi, sonra azaldılıb səfərdə. Aydındır? Yəni bunun mənası odur ki, birinci ilk dəfə namaz İsra və Mərac gecəsində fərz olunanda səfər namazı da öz yerində qıldığı namazda 2 rükət olub. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm artıq hicrət etdikdən sonra artıq Mədinədə nə olub? Zöhr, əsr və məğrib namazları artırılıb olub 4 rükət. Və bir müddət belə davam etdikdən sonra artıq hicrətin 4-cü ilində Allah Taala bu ayəni nazil eləyir və səfər namazını yenidən 2 rükətə düşürdür. Aydındır? Bunun mənası İbn Həcərin dediyinə görə budur və inşallah ki bu belədir. Sonra davam eləyir şərhə ki Və nüzulu ayətil hicabi qal ibn Kəthirin fil fusul və la xilafə ənəhu nəzələ sabihətə duxulihi bi Zeynəbə binti Cəhşin və fi vaqti duxulihi bihə xilafun təqəddəmətil işarətu iləyhi və deyir ki, bu ildə hicab ayəsinin nazil olması barədə İbn Kəthir Əl-Fusul kitabında deyir ki, ixtilaf yoxdur ki, hicab ayəsi Peyğəmbər sallallahu əleyhi və səlləmin Zeynəb bin Cəhşlə ailə qurmasının səhəri baş verib, yəni nazil olub. Və onların evlənmək vaxtında da əvvəlki dərslərdə keçib ki, ixtilaf var. Məhsinin hansı vaxtda, hansı ilin, hansı ayında evlənməsi barədə bilirsiniz ki, ixtilaf var, amma şək yoxdur ki, Zeynəb bin Cəhş ilə evlənəndən sonra onun səhərsi günü bu ayə nazil olub. Və bu ayə də hicab ayəsi deyəndə bəlkə də çoxları elə bilir ki, Allah Taalanın yəni qadınların baş örtüyü hicabdan gedir söhbət, yəni əmr eləməsi. Amma alimlər deyirlər ki, yox, bu o hicab deyil. Hicab ümumiyyətlə örtüy deməkdir, yəni örtən, bağlayan pərdə bu mənadadır. Hicabın əsli bilirsiniz ərəbcə və yəni qadınların başının örtülməsi, başının yəni bədəninin örtülməsi əmrindən əvvəl bir ayə nazil eləmişdi Allah Taala Əhzab surəsində ki: "Və izə səəltumuhunnə mətəən fəsəluhunnə min vərai hicabin." Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələri barədə ki, əgər yəni səhabələrə müraciət edir, Allah Taala xitab eləyir ki, onlardan nəsə istəsəniz, onu hicab arxasından istəyin. Yəni onlarla birbaşa onları görərək danışmayın, nəsə istəməyin, nəsə deməyin. Evdə bir pərdə, hicab, bir örtük arxasından onlara müraciət eləyin. Aydındır? Söhbət bu ayədən gedir. Və sonra deyir ki, "Və nüzulu ayəti təyəmmumi kənə fi hədihi sənəti eybə." Həmçinin təyəmmüm ayəsinin də nazil olmağı bu ildə, 4-cü ildə baş verib. "Və səbəbu nüzulihə diya'u iqdi Aişətə radiyallahu anhə fi bağdil qəzəvat." Və təyəmmüm ayəsinin nazil olma səbəbi də Ayşənin, Allah ondan razı olsun, Peyğəmbər s.ə.v. ilə bərabər çıxdığı bəzi yürüşlərin birində öz boyunbağını itirməsi olur.
قيل في السنة الرابعة كما هو اختيار الناظم رحمه الله، وقيل بعد ذلك في إثر غزوة بني المصطلق. Və bəzi alimlər, onlardan da biri bizim müəllifdir, bunu 4-cü ildə baş verməsini deyirlər. Bəziləri deyirlər ki, yox, bundan sonra, Bənül-Müstəliq yürüşündən sonra baş verib. Bilirsiniz ki, Ayşə anamız yürüşdən birində yolda demək, boyunbağasını itirir və Peyğəmbər s.ə.v. səhabələrlə bərabər başlayırlar o boyunbağını axtarmağa və onlarla su olmur. Dəstəmaz almağa suları olmur və ona görə də bir müddət, yəni qalırlar boyunbağını axtara-axtara və namazın da vaxtı girir, su yoxdur və namazın vaxtı çıxacaq və Allah Taala da nə eləyir? Müsəlmanlara rəhmət olaraq təyəmmüm ayəsini nazil eləyir və bundan sonra müsəlmanlar su tapmadıqda təyəmmüm almağa başlayırlar və bu da Necə ki, sahabələrdən bəziləri deyir ki, bu deyir, sizin birinci bərəkətiniz deyil, ey Əbu Bəkrin ailəsi. Yəni, Ayşə anamıza xitabən ki, Ayşə anamız Əbu Bəkrin ailəsi, yəni sizin birinci bərəkətiniz deyil, yəni sizin səbəbinizlə Allah Taala bizə rəhmət rəhm elədi. Və sonra bilirsiniz ki, Ayşə anamız yəni dəvə qalxanda artıq yola düşmək istəyəndə dəvə qalxır və dəvənin altından boyunbağı tapılır. Və sonra yəni bu hadisə də 4-cü ildə baş verir. Sonra deyir ki, qilə və racmuhul yahudiyyəyn və deyilib ki, iki yahudini daşqalaq etməsi də bu ildə olub. Ey və mimmə qilə innəhu min həvadisi sənəti rabiəti racmuhu sallallahu aleyhi səlləm əl-yahudiyyəyn قال ابن الأثير وفيهما رجم رسول الله صلى الله عليه وسلم اليهودية واليهودية والقصة معروفة. Və yəni bu ildə alimlər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Yahudi kişi ilə Yahudi qadını rəcm eləyir, daşqalaq eləyir. Necə ki bunu İbn el-Əsir demişdi ki, bu ildə Peyğəmbər sallallahu aleyhi ve sellem Yahudi kişini və Yahudi qadını rəcm eləyir və bu qissə də məruftur. Yəni bu qissə məşhurdur. Və وقد رواه البخاري ومسلم من حديث عبد الله بن عمر رضي الله عنهما أن رسول الله صلى الله عليه وسلم أتي بيهودي ويهودية قد زنيا və bu qissəni də Buxari və Müslim rəvayət eləyib ki, Abdullah ibn Umardan ki, Peyğəmbər sallallahu aleyhi ve sellem yanına zina etmiş yahudi kişi və yahudi qadın gətirilir. Fəntaləqə Rasulullah sallallahu aleyhi ve sellem həttə cəə yahud Və Peyğəmbər s.ə.v aralanır o vaxta qədər ki, yəhudilər gəlirlər. Yəni, bunlara hökum vermək üçün. Fəqalə, mə təcidunə fit-təvrati alə mən zənə. Və Peyğəmbər s.ə.v bunlara hökum vermək üçün yəhudilərə müraciət eləyir ki, siz təvratda, sizin təvratda zina edən kəsin cəzası nədir? Qalu, nüsəvudu vücuhəhumə ونحملهما ونخالف بين وجوههما ويطاف بهما Və yəhudilər də deyirlər ki, biz diri onların üzlərini qaraldırıq və onları miniyə, yəni dəvəyə otuzdururuq və onları üzlərini ayrı tərəfə qoyuruq. Yəni onları yəni arxaları, belləri bir-birinə tərəf. Yəni, hərəsi bir tərəfə baxır. Aydındır, belə halda deyir, yəni üzlərin qaraldıb dəvəyə otuzdururuq və onlar belə fırlanır. Yəni, onları belə fırladılar ki, yəni cəmat hamı görsün, bunlara ar olsun, bunlar biabır olsunlar deyənə bu vəziyyətdə bunları güyə ədəbləndirirlər. Qalə, fəətü bit-təvrati in kuntum sadiqin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də deyir ki, əgər düzgün danışırsınızsa, onda Tövratı gətirin. Yəni Tövratdan bunu oxuyun, bizə sübut eləyin. Fəcəu bihə, fəqara'uha hətta izə marru bi ayətir rəcmi vəda'al fətə ləzi yəqra'u yədəhu alə ayətir rəcm. Və qara'a mə beynə yədəyəhə və mə vəra'əhə. Deyir ki, və onlar Tövratı gətirirlər. Yahudilər Tövratı gətirir və onu oxuyurlar.
O vaxta qədər ki, onlar rəcm ayəsinə çatırlar. Demək, Tövratda da rəcm ayəsi var idi. Yəni, bugün müsəlmanları qınayanlar ki, sizdə belə bir hökm var, zinakarları daşqalaq eləmək, əslində Tövratda da bu ayə olub. Və deyir ki, yəni Tövratı oxuyan cavan oğlan nə edir? Rəcm ayəsinin üstünə barmağını qoyur və ondan əvvəli də oxuyur, ondan sonranı da oxuyur. Yəni, əlin qoyur ki, o ayəni oxumasın. Ondan əvvəl də oxuyur, sonranı da oxuyur. Yəni, gizlədir. Fəqalə ləhu Abdullah ibn Sələm. Abdullah ibn Sələm. Və Abdullah ibn Sələm, bilirsiniz ki, əvvəl Yahudi olub, sonra İslamı qəbul edən səhabi ona deyir. Və o, Peyğəmbər sallallahu əleyhi və səlləm bərabər olur. Deyir ki, murhu fəliyərfə yədəhu. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ona əmr elə ki, əlini qaldırsın. Fərafəəhə fəizə təhtəhə ayətur rəcm. Və o, Yahudi, Tövratı oxuyan cavan oğlan əlini qaldırır və görürlər ki, əlinin altında sən demə rəcm ayəsi var. Fəəmərə bihimə Rasulullah sallallahu əleyhi və səlləm fərucimə. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bundan sonra əmr eləyir və bu iki Yahudi daşqalaq olunur. Qalə Abdullah ibn Umar, kuntu fi mən rəcəməhumə fələqəd rəəytuhu yəqihə minəl hicarəti binəfsihi. Və Abdullah ibn Umar deyir ki, mən onları daşqalaq eləyənlərdən biriydim və deyir, onu, yəni kişini özü ilə, yəni öz cüssəsi ilə qadını daşlardan qoruyan gördüm. Və məvludu Sibtir Rıdal Hüseyni ey fi hədihi sənəti rabiəti minəl hicra. Yəni, Hüseynin, Allah ondan razı olsun, Peyğəmbər sallallahu əleyhi və səlləm nəvəsinin doğulması da hicrətin 4-cü ilində baş verib. Qaləl Hafız ibn Həcər rəhiməhullah fi kitabihil isabə Əl-Hüseyn ibn Ali ibn Əbi Talib ibn Əbdülmuttalib ibn Həşim ibn Əbdülmənəf Əl-Həşimi, Əbu Abdilləh, Sibtu Rasulilləhi sallallahu aleyhi və reyhənnətuhu. Qalə Zübeyr və qeyruhu, vulidə fi Şəbənə sənətə 40 və qeylə sənətə 60 və qeylə sənətə 70 və leysə bi şey və əqrabu ənəhu fi sənətə rəbiəti və bihi cəzəmən nazım rəhiməhullah. İbn Həcər İsabə kitabında deyir ki, Hüseyn ibn Əli ibn Əbi Talib, İbn Əbdülmuttalib, İbn Həşim, İbn Əbdümənəf, Əl-Həşimi. Yəni, Peyğəmbər s.ə.v. nəvəsi, Əli ibn Əbi Talibin və Fatimənin oğlu, Əbu Abdullah künyəsi ilə məşhurdur. Peyğəmbər s.ə.v. nəvəsi və onun reyhanəsi, yəni reyhanıdır. Və Zübeyr və başqaları demişdilər ki, o, hicrətin 4-cü ilinin Şaban ayında anadan olub, Bəziləri də deyiblər ki, 6-cı ildə, bəziləri deyiblər ki, 7-ci ildə və deyir, bu zəif rəydir. Və Şeyx Abdurrazaq da sonra deyir ki, ən yaxın olan odur ki, Hüseyn radiyallahu anhu hicrətin 4-cü ilində anadan olub, necə ki, bunu bizim müəllif qətiyyətlə deyib. Sonra keçək növbəti beytə. 68-ci beytə. Və kənə fil xamizət ismə və siq. Əl-İfqü fi qazvi bənil mustaliq deyir ki, və artıq keçir 5-ci ilin hadisələrinə və deyir ki, 5-ci ildə eşit və etibar elə bənul mustaliq döyüşündə ifq hadisəsi baş verib. İfq yəni böhtan deməkdir, yəni Ayşə anamıza atılan böhtan. Ey fissənətil xamisəti vaqaət hədisətul ifqilləzi rumiyyət bihi ummul mümininə Ayşətü radiyallahu ənhə və ənzələ Allahü subhanə və tealə bəraətəhə minhu fi əyətin tutlə fi kitabilləhi əzzə və cəl. Deyir ki, yəni hicrətin 5-ci ilində ifq hadisəsi, böyük böhtan hadisəsi baş verir, hansında ki, müminlərin anası Ayşə radiyallahu anhəyə böhtan atılır və Allah subhanahu və tealə demək, Quran-ı kərimdə Allahın kitabında oxunan ayələr nazil edir və bu ayələrdə onu təmizə çıxarır. Yəni, Ayşə anamızın təmizə çıxarılması üçün Allah da Allah xüsusi ayələr nazil edib.
Bilirsiniz Nur surəsində. Hətta innəhə radiyallahu anhə ləmmə nəzələt tilkəl əyətul kərimətu qalət mutəvabiətən ləşəni fi nəfsi kənə əhqara min ən yətəkəlləmə allahu fiyyə bi əmrin yütlə. Deyir ki, hətta Ayşə anamız bu ayələr nazil olanda, yəni təvazükarlığından belə demişdi ki, yəni həqiqətən mənim yəni öz nəfsimdə olan yəni dəyərim Allahın mənim barədə danışmasından, yəni Quranda oxunacaq olan ayə endirməsindən daha az idi. Yəni demək istəyir ki, yəni özün o qədər təvazökardı ki, subhanallah, yəni gözləmirdi ki, yəni Allah Taala onu barədə danışar, onu barədə ayə nazil eləyər. Aydındır? Qala İbn Kəsirin fi təfsirihi və İbn Kəsir təfsirində deyir ki, və qad əcma'ul ulama rahmehumullah qatibatan ala anna man sabbaha ba'da hada və ramaha bima ramaha bihi ba'da hada alladhi zukira fi hadhihi al-aya fa innahu kafirun li'annahu mu'anidun lil-Qur'an. Deyir ki, alimlərin hamısı Allah onlara rəhmət eləsin icma eləyiblər ki, kim bu ayədən sonra, bu ayələrdən sonra, yəni Ayşə anamızı bəraət qazandıran, onu təmizə çıxaran ayələrdən sonra kim ona bu məsələdə iftira atarsa, bu məsələdə onu söyərsə, yəni zinada ittiham eləyərsə, iffətli olmamasında ittiham eləyərsə, o kafir olar. Çünki o, Qurana inad etmiş, Quranı inkar etmiş olub. Aydındır. Çünki o vaxtı Ayşə anamıza bu pis sözü atdılar, bu böhtanı yaxmaq istədilər və Allah Taala bu barədə ayələr nazil elədi, onu təmizə çıxartdı. Və bundan sonra yenə də kimsə, bilirsiniz ki, indiki vaxtda da var bəzi rafizlərdən bunu eləyən, kimsə Ayşə anamıza bu böhtanı atarsa, deyir, kafir olar, çünki o Quranın ayələrini inkar etmiş olar. Sonra deyir ki, fi ghazvi banil mustaliq وكان غزوهم في السنة الخامسة من الهجرة كما ذكر الناظم رحمه الله وقيل في السادسة və bu hadisə də Bənül Mustaliq yürüşündə olur və bu yürüş də hicrətin 5-ci ilində baş verib, necə ki bunu bizim müəllif deyir və bəzi alimlər də bunun 6-cı ildə baş verdiyini demişdilər. Və Bənül Mustaliq hum batnun min bani Xuzaətə vəl Mustaliq cədduhum. Və Bənül Mustaliq də, demək, Bənül Xuzaədən olan bu qəbilənin bir qoludur və Mustaliq də onların babalarının adıdır. Və tüsəmmə Qazvatəl Mureysi və həmçinin Mureysi yürüşü də adlanılır. Bu yürüş nisbətən ilə məin ləhum fi tilkəl mantıqati yuqalu ləhu Əl-Mureysi və bu da o onların yerində olan suyun adıdır, Mureysi adlı sudur. Və yenə də deyirəm ki, bu yəni qəbilə adları və s. yəni çətin qəbilə adları məşhur olmayan, böyük əhəmiyyət daşımayan siz bu barədə soruşulmayacaqsınız. Və qad laqiyahum alayhi salatu vesselam ala hadal ma. Peyğəmbər sallallahu əleyhi və səlləm demək bu yürüşdə, bu yerdə, bu suyun yanında onlarla bu qəbilə ilə qarşılaşır. Və huwa mawdi'un min nahiyati Qudeydin ilə cihəti sahil. Və deyir o, yəni burada şeyx o yeri tanıtdırır ki, Qudeyd tərəfdədir, sahilə yaxın, sahil tərəfdə. Yəni yerin adını bizə o bildirir, onsuz da bizim yəni dinləyicilər o yerləri tanımırlar. Və həzəməhumullahu təalə və Allah Taala onları nə edir? Darmadağın edir, məğlub edir. Yəni müsəlmanlar burada döyüş baş verir. Bu təkcə yürüş deyil, yürüşdür və döyüşlə nəticələnir və müsəlmanlar bu Bənül Mustaliqdə qalib gəlirlər. Fə qutilə minhum mən qutil və səbə salavatullahi və sələmu aleyhi nisəə və zürriyyətə və nəəmə və şəəə və onlardan öldürülən öldürülür və Peyğəmbər sallallahu aleyhi və səlləm qadınları, uşaqları, dəvələri və demək belə deyək də qadınları və uşaqları əsir götürür və dəvələri və qoyunları da qənimət götürür.
Bu oldu Bənülmustəliq döyüşü. Bundan sonra keçirik 69-cu beytə. Və dumatul cəndəli qablu və hasal aqdu bnətil hərisi bə'du və təsal. Deyir ki, bundan əvvəl isə dumatul cəndəl yürüşü belə deyək baş verir və həmçinin yəni İbnətül Həris yəni Hərisin qızı ilə bundan sonra Peyğəmbər s.ə.v nikah bağlayır və onunla əlaqəyə girir. Yəni demək istəyir ki, Dumətül Cəndəl Bənülmustəliqdən əvvəl baş verir və ondan sonra isə nə baş verir? Peyğəmbər s.ə.v-in zövcəsi ilə evlənməsi. Və indi gələcək ki, bu Hərisin qızı kimdir? Və dumətül cəndəli bəldətun lə təzəlu məğrufətən bi hədəl ismi ilə yəvminə hədə fi məntıqatil cuf. Cuf. Və deyir ki, dumətül cəndəl bugünümüzdə də bu adla tanınır. Cuf məntəqəsində yerləşən bir kənddir. Qablu ey qablə qazvəti bənil mustalıq. Yəni, əvvəl, yəni bənil mustalıq döyüşündən əvvəl baş verir bu yürüş. Li'anna dumatal jandali kanat fi rabi'in al-awwal min sanati 50 lil-hijra wa bani al-mustaliq fi sanati nafsiha fi shahri sha'ban. Deyir çünki dumatul jandal demək hicrətin 5-ci ilinin hansı ayında baş verir? Rabi'ul-awwal ayında baş verir. Bani al-mustaliq isə bundan sonra eyni ildə, yəni hicrətin 5-ci ilində Şaban ayında baş verir. Kəmə cəzəmə bidəlik əbnül qeymi və qeyruh min əhlil ilmi. Necə ki, bunu İbn Qeym və başqa ilm əhli cəzimlə, qətiyyətlə demişlər. Və hasal ələ istri qazvəti bənil mustaliq aqdun nəbiyyə aleyhissalatu vəssəlam ələ bnətil həris və hiyə cüveyriyyətü bintül həris radiyallahu anhə. Və bənil mustaliq döyüşündən sonra Peyğəmbər sallallahu vəssəlam demək İbnətül Həris, yəni Hərisin qızı Cüveyriyə ilə nikah bağlayır. Demək, bayaq dediyimiz beytdə keçən İbnətül Həris, yəni Cüveyriyə bintül Həris. Möminlərin anası Cüveyriyə, Allah ondan razı olsun. Və kənət min səbi bənil mustaliq və o bənil mustaliqdən əsir düşmüş qadınlardan biri idi. Və kənət və qaət fi səhmi Səbid ibn Qeys, فكاتبها على نفسها və o demək əsirlər cariyələr belə deyək bilirsiniz ki paylanılırdı qənimətlə bərabər və o da Cüveyriyə radiyallahu anhədə Səbit bin Qeys adlı səhabinin payına düşmüşdü yəni və demək o Cüveyriyə onunla yazı bağlamışdı, əhd bağlamışdı ki, müəyyən qədər bu mükətəbə deyilən bir şey var idi. O vaxt qullar, əsirlər, əgər azad olmaq istəyərdilərsə, öz sahibləri ilə mükətəbəyə gedərdilər, əhd bağlayardılar ki, filan qədər məbləğ mən aylar ərzində, illər ərzində sənə ödəyəcəm və tamamlanandan sonra artıq mən azad sayılıram. Və Cüveyriyə də belə bir şey əhd bağlamışdı. Və fəqada Rasulullah sallallahu əleyhi və səlləmə kitabətəhə və təzəvvəcəhə və deyir Peyğəmbər s.ə.v onun bu mükədəbəsini, bu əqdi yəni qarşılayır və onunla evlənir. Yəni artıq Cüveyriyə azad qadın olur və onunla evlənir. Fəu'tiqə bitəzvicihi iyyəhə miətü əhli beytin min bənil mustaliq ikramən li sihri rasulilləhi sallallahu aleyhi və səlləm. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin evlənməsi ilə, yəni Cüveyriyə ilə evlənməsi ilə onlardan, yəni Bənül Mustaliqdən əsir düşən 100 nəfər azad edilir. Bunu da səhabilər niyə görə eləyirlər? Peyğəmbər sallallahu aleyhi və səlləmin qohumlarına, belə deyir də, qudalarına hörmət əlaməti olaraq onlar da 100 nəfəri azad edirlər. Yəni, heç nəsiz azad edirlər, itq edirlər. Bə'du, ey bə'də qazvəti bənil mustaliq, vəttəsələ, ey dəxələ bihə, vəttəsəl, ey dəxələ bihə.
Orada beytdə keçən bəhdu, yəni bu hadisə, Peyğəmbər s.ə.v. Cüveyriyyə ilə evlənməsi hadisəsi Bənul-Mustaliq döyüşündən sonra baş verir və iddasal mənası da odur ki, Peyğəmbər s.ə.v. onunla demək, ər-arvad əlaqələrinə daxil olur. Sonra 70-ci beyt. Bugünkü dərs deyəsən biraz uzun oldu. 70 və 71-i də bitirməliyik bu gün inşallah. Və aqdu reyhanata fi zilxamisa thumma banu lihyana bada s-sadisa. Və deyir ki, reyhana ilə nikah da 5-ci ildə baş verir. Sonra isə 6-cı ilin əvvəlində bənu lihyana yürüş baş verir. Və aqdu reyhanata bintu Zeydin radiyallahu anha min səbi bəni Qureyza. Reyhana bintu Zeyd, Allah ondan razı olsun, bənu Qureyza, yəni yahudilərin bənu Qureyza qəbiləsindən əsir düşmüş qadın olur. Bilirsiniz ki, bənu Qureyzanı Peyğəmbər sallallahu əleyhi və səlləm onlara yürüş edir və onları çıxardır və əsirlər də olur, onlardan da biri Reyhana olur. Və kənət Safiyyə Rasulillahi sallallahu əleyhi və səlləm fəətəqəhə və təzəvvəcəhə və Peyğəmbər sallallahu əleyhi və səlləm bu qadını özü üçün seçir, onu azad edir və onunla evlənir. Hədə qovlun, bu alimlərin bir rəyidir. Yəni, Reyhanənin Peyğəmbər sallallahu əleyhi və səlləm onu azad etməsi və onunla evlənməsi, yəni onun zövcəsi olması, bu bir rəyidir. Və huvə ixtiyarun nazim, rəhməhullah. Və bizim müəllifin rəyi də budur. Və qalət Taifə, bəl kənət əmətəhu və kənə yatauhə bi milkil yəmin. Bəzi alimlər isə deyirlər ki, onu azad eləmir, yəni azad eləyib onunla evlənmir. Onun cariyəsi qulu olur və yəni cariyə kimi onunla əlaqə qurur, yəni əlaqədə olur. Aydındır. Çünki bilirsiniz ki, cihadda götürülən cariyələr, yəni saysız belə deyək, cariyə götürə bilərdilər müsəlmanlar və onlarla əlaqədə olurdular. Aydındır. Və racəhəhu İbnül Qeyyim və İbnü Kəsirin və qeyruhumə və bu rəyi də İbn Qeyyim də, İbn Kəsir də və başqaları da bu rəyi üstün tutublar. Bu rəyin düz olduğunu deyiblər ki, o Peyğəmbər s.ə.v-in zövcəsi olmayıb, onun qulu cariyəsi olub. Aydındır. Qala Salihi və bihədə cəzəmə xələiq. Salihi deyir ki, bunu bir çox, belə deyək də, alim, xələiq, yəni bir çox alim bu rəyə deyib. Bu rəyi qətiyyətlə deyib. Və fi zilxamisə ey sənətil xamisəti minəl hicra. Yəni, 5-ci ildə olması, yəni zilxamisə deyəndə, yəni Hicrətin 5-ci ilində baş verib bu hadisələr. Bununla 5-ci ilin hadisələri bitir və keçirik 6-cı ilə. Thumma bənu lihyanə bəd əs-sədisə ey thumma qazvatu bəni lihyan və kənət fi cümədəl ulə minəs-sənətis-sədisəti aləs-sahih. Sonra demək bənu lihyan yürüşü demək 6-cı ilin, hicrətin 6-cı ilinin Cümədəl Ulə ayında baş verir. Səhirəyə görə. Yəni, 6-cı ilin əvvəlində. Kəmə qalə dəlikəl Həfizu İbn Kəsirin rəhməhullah fi kitabihil Fusul və necə ki, bunu İbn Kəsir Fusul kitabında deyir və kənəd həzihil qazvatu liyəxuzə bithəri bəthir raciə və bu yürüşün səbəbi də nə olur, məqsədi nə olur? Bə'sur raci' raci'ə göndərilən dəstə, belə deyək, onların intiqamını almaq üçün. İndi bu barədə bir qısa izah vermək lazımdır. Bə'sur raci' nədir, qardaşlar? Bə'sur raci' bə's ümumiyyətlə göndərilmiş insanlardır, yəni nümayəndə heyəti, yəni göndərilmiş insanlar. Ar-raci' də yer adıdır. Demək, bunu tarixçilər hicrətin 4-cü ilində olduğunu deyirlər. Deyirlər ki, demək,
Bu bə'tur raciə Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərdiyi İslamı öyrətmək üçün yəni göndərdiyi bir neçə nəfər səhabidən ibarətdir. Onlardan da başında Asım bin Səbit Əl-Ənsari adlı səhabi olub. Və bu da necə baş verir? Diqqət eləyin. Demək, bu həmən bu raci yerində yaşayan qəbilə Peyğəmbər sallallahu əleyhi və səlləmə hilə işlədirlər. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmə, yəni o qəbilənin də adı burada keçir nədir? Bənulihyən. Bənulihyən Peyğəmbər sallallahu əleyhi və səlləmə hilə işlədirlər. Ona bir neçə nəfər adam göndərirlər ki, yalandan özlərini İslamı qəbul etmiş kimi aparsınlar. Və onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlirlər və deyirlər ki, biz müsəlmanıq və bizdə İslam var, yəni müsəlmanlardır, İslam yayılıb və ehtiyacımız var ki, sən bizə, dini bizə öyrədən insanlar göndərəsən. Aydındır? Bizə dini öyrətsinlər və bizə Quran oxumağı öyrətsinlər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də bir neçə səhabəsini bu məqsədlə onlara göndərir və onlar gəlib artıq raci deyilən yerə çatanda, raci də onların sularının adı olur. Raci deyilən yerə çatanda artıq həmən insanlar bunlara qarşı kömək çağırırlar və onlarla vuruşurlar və bəzilərini vuruşaraq öldürürlər, qalanlarını da əsir götürürlər və sağ qalanları da sonda Qureyşə, Məkkə müşriklərinə pulla satırlar ki, Məkkə müşrikləri onları onlarda intiqam alsın və Bədr döyüşündə, Uhud döyüşündə, məsələn, bu səhabələrdən hansısa kimisə öldürmüşdürsə, həmən demək öldürülmüş müşrikin qohum-əqrəbəsi onu pulla alıb, ondan intiqamını alırdı. Və beləliklə bir neçə nəfər, bəziləri deyir ki, 10 nəfər səhabi beləliklə nə oldu? Öldürüldü. Bu, bə'tur raci deyilən bir hadisədir. Məşhur hadisədir ki, baş verib və Peyğəmbər sallallahu əleyhi və səlləm bunun intiqamını almaq üçün nə edir? 6-cı ilin əvvəlində həmən bu Bənulihyən qəbiləsinə yürüş eləyir. Fətəhassanu fi ru'usil cibal fətərakəhum əleyhissalatu vəssalam və rəcə və ləm yəkun qital. Və bu yürüşün də nəticəsi o olur ki, onlar dağların başında çəkilirlər, gizlənirlər və Peyğəmbər sallallahu əleyhi və səlləm artıq qayıdır və döyüş baş vermir. Aydındır? Və sonra sonuncu, bugünə sonuncu 71-ci beytə keçirik. Və bə'dəhu istisqa'uhu və zuqarad və suddə ən umratihi ləmmə qasad. Deyir ki, və bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm istisqa eləməsi, yəni yağış namazı qılması, yağış istəməsi olur, sonra isə zulqarad olur. Və burada yəqin ki, təkcə istisqanı götürək və bugün dərsi yekunlaşdıraq. Və bə'dəhu ey bə'də dəlik, yəni bundan sonra nə olur? İstisqauhu, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin yağış tələb eləməsi, yağış duası, yağış namazı qılması. Qalibnül əsir, və fihə ey sənətə siddin qahitan nəs. Fəstəsqə Rasulullah sallallahu aleyhi və səlləm fəətəhumul matar. İbnül Əsir deyir ki, bu ildə, yəni 6-cı ildə insanlara quraqlıq üz verir və Peyğəmbər sallallahu aleyhi və səlləm demək istisqa eləyir, yəni yağış namazı qılır və onlara yağış yağır. Və zəkər İbnül Qeyyim rəhiməllullah fi kitabihi zəd ənnə nəbiyyə aleyhissalatu vəssəlam istəsqə fi bəzi qəzəvatihi məhəl müşrikinə min qeyri təyini sənə. Və İbn Qeyyim də Zədül Məəddə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm müşriklərə qarşı olan bəzi yürüşlərində, yəni yürüşlərin birində istisqa eləyir və təyin eləmir ki, məhz hansı ildə baş verir. Deyir ki, yürüşlərin birində. Fəqalə innəhu sallallahu əleyhi və səlləm istəsqa fi bəzi qəzəvatihi ləmmə səbəqəhul müşrikunə iləlmə. Və deyir ki, o zaman ki, yürüşlərin birində müşriklər su olan yerə, yəni içməli su olan yerə müsəlmanlardan tez yetişirlər, yəni müsəlmanlar artıq susuz qalırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm istisqa edir, yağış duası edir, yağış namazı qılır. Fə əsabəl-müslimin əl
ataşu fəşəqəu ilə Rasulillahi sallallahu aleyhi ve sellem. Çünki müsəlmanlara susuzluq üz verir və onlar bu barədə Peyğəmbərə sallallahu aleyhi ve sellem şikayət edirlər. Və qalə bəzul münafiqin, ləv kəna nəbiyyən ləstəsqə li qavmihi, kəmə stəsqə Musə li qavmihi. Və bəzi münafiqlər də deyirlər ki, əgər bu Peyğəmbərdirsə, Musanın öz qövmü üçün istisqa etdiyi kimi, bu da öz qövmü üçün istisqa etməlidir. Fəbələğə dəlikən nəbiyyə sallallahu aleyhi ve sellem və bu Peyğəmbər sallallahu aleyhi ve sellem çatır, fəqalə və belə deyir. Əvə qəd qalûhə əsə rabbukum ən yəsqiyəkum. Deyir ki, onlar doğrudan bunu dedilər, ümid edirəm ki, Rəbbini sizə yağış göndərər. Thümmə bəsata yədeyhi və dəə. Sonra əllərini açır və dua edir. Fələmmə raddə yədeyhi sallallahu aleyhi ve sellem min duaihi həttə azalləhumus səhəbu və umtiru. Və deyir ki, və o zaman ki, duadan əllərini çəkir, buludlar onların başını bürüyür və onlara yağış yağır. Fəəfəmə seylül vadiyə fəşəribən nəsu fərtəvəv. Və deyir ki, sel vadini basır, vadini doldurur və insanlar sudan içirlər və bundan doyurlar. وَالْحَدِيثُ رَوَاهُ أَبُو عَوَانَةَ فِي صَحِيحِهِ عَنْ عَائِشَةَ بِنْتِ سَعْدِ اِبْنِ أَبِي وَقَّاصٍ عَنْ أَبِيهَا رَضِيَ اللَّهُ عَنْهُ Və bu hədisi də Əbu Əvanə öz səhihində rivayət edib, demək, Səd ibn Əbi Vəqqasın qızı Ayşədən, o da atasından. Yəni, hədisi Səd ibn Əbi Vəqqasdan rivayət edib. Və bununla bugünkü dərsə yekun verirəm. Allah təala bizi eşidib faydalanlardan eləsin. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.